Kartaş şirketi 2000-ci ildə Azərbaycanda təsis edilmiş, Mr. Fix markası altında tikinti kimyavilərinin istehsalı ilə fəaliyyətə başlamışdır. Yarandığı gündən etibarən sektordakı ehtiyacları yaxından izləyən Kartaş, etdiyi yatırımlar ilə inşaatın bütün mərhələlərinə geniş məhsul portfeli və etibarlı həllər təqdim edir. Keramika yapışdırıcıları, dərz dolğuları, su və istilik izolyasiya materialları, beton və siment qatqıları, asfalt və yeraltı kimyəviləri, sənaye üçün metal və döşəmə örtükləri, təmir və suvaq məhsul qrupları üzrə bu gün 400-dən artıq məhsul çeşidi istehsal olunur. İllik 200 min ton quru qarışıqlar, 70 min ton kimyəvi qatqıları, 50 min kubmetr istilik izolyasiya materialları və 16 min ton örtük materialları olmaqla ümumilikdə 300 min tondan artıq istehsal gücünə malik iki müasir zavodda istehsal həyata keçirilir. Bütün istehsal prosesləri ən müasir texnologiyalı avadanlıqlar və tam avtomatlaşdırılmış sistemlər vasitəsilə icra olunur. İstehsal edilən bütün məhsullar yerli və beynəlxalq standartlara uyğun olaraq istehsalın hər mərhələsində keyfiyyətə nəzarət laboratoriyalarında ciddi şəkildə yoxlanılır. Müasir və tam təchiz olunmuş tədqiqat və inkişaf mərkəzimizdə mövcud məhsullar davamlı olaraq təkmilləşdirilir, gələcəyin tələblərinə cavab verən innovativ və dayanıqlı həllər yaradılır. 250-dən artıq təcrübəli mütəxəssis heyəti, yenilikçi və müştəri yönümlü yanaşması, ətraf mühitə, insana və cəmiyyətə göstərdiyi diqqət ilə Kartaş şirkəti yalnız bugünün deyil, gələcəyin tikinti həllərini yaradan, sektorun inkişafına töhfə verən qabaqcıl bir şirkət olaraq fəaliyyətini davam etdirməkdədir.